sizi yavaş yavaş öldürən enerji içəcəyi barədə bilmədikləriniz. Enerji içəcəkləri ən son ixtiralardan biridir. Reklamda deyilir ki, imtihana hazırlaşan tələbələr, deadline günləri çalışan işçilər, rekord qazanmaq istəyən fitnessçilər, yorğun sürücülər və bu kimi çox yorucu işlərlə məşğul olan şəxslər üçün əvəz olunmaz məhsuldur. Bir banka içdin və işinə davam edə bilərsən. İstehsalçılar iddia edirlər ki, onların içəcəkləri ancaq fayda verir və bu səbəbdən fərqli-fərqli tərkiblərə malik enerji içəcəkləri buraxırlar. Bəs görəsən, əgər bu yaxşı içəcəkdirsə, niyə bir çox ölkələrdə qanunvericilər energetiklərə məhdudiyyətə salacaq qanun layihələri təqdim ediblər? İlk öncə tərkibinə baxaq. Kafein. Bu məhsul istisnasız bütün energetiklərdə var. Stimulyator kimi təsir edir. 100 mg kafein zihni fəaliyyəti stimullaşdırır. 238 mg ürək-damar dözümlülüyü artırır. Bu cür effekt üçün gündə ən azı 3 banka içməlisən. Lakin istehsalçıların özləri gündə uzağı 2 banka içməyi tövsiyə edirlər. Qeyd edək ki, toniklərdəki kafein isə başqa stimullaşdırıcı preparat kimi əsəb sistemini tükədir. Onun effekti orta hesabla cəmi 3-5 saat olur. Bundan sonra orqanizm dincəlməlidir. Bundan əlavə, kafein asıllıq yaradır. Həmçinin onu da bildirək ki, tərkibində şəkər və kafein olan energetik gənc orqanizm üçün təhlükəlidir. Taurin. Bir bankada orta hesabla 400 mg taurin var. Bu, əzələ toxumalarında toplanan amin turşusudur. Hesab olunur ki, o, ürək əzəlləsinin işini yaxşılaşdırır. Lakin energetiklərdəki taurinin miqdarı digər məhsullarda olduğundan dəfələrlə çoxdur. İki bankada olan glukonaraktonun miqdarı isə gündəlik normadan 500 dəfə artıq ola bilər. Həmin komponentlərin bu miqdarda bədənimizdə necə çalışdığını isə hətta alimlər müəyyənləşdirməyiblər. Məlum deyil ki, kafeinlə birgə istifadəsi hansı nəticələri verə bilər. Bu səbəbdən Avropa Birliyinin Qida üzrə Elmi Komitəsinin ekspertləri bəyan edirlər ki, bu miqdarda taurinin və glukonaratın istifadəsinin təsiri hələ müəyyənləşməyib. Onlar bunun üçün hələ elmi işlərin getdiyini bildirib. Guarana və jenşin Tonslaşdıra xüsusiyyətə malik dərman bitkisidir. Lakin tibb adamları hesab edir ki, bu bitkilərə aid edilən stimulaşdırıcılıq araşdırmalarla təsdiqlənməyib. B qrup vitaminlər əsəb sistemi və baş beyin üçün vacibdir. Onların çatışmazlığı orqanizmdə hiss olunur. Vitamini var deyənlərin nəzərinə, bu içkilərdəki vitaminlər multivitamin kompleksini əvəz edə bilməz. Zərərləri Belə düşünülür ki, bu içki insanı enerji ilə təmin edir. Ancaq bu düzgün deyil. Bankanın içindəki məhsul insanın daxili rezervinə açılan qapının açarı rolunu oynayır. Başqa sözlə, banka enerji vermir, sadəcə insanda olan enerjini çıxardır. İnsan öz resurslarından borc götürür. Borcu isə əvvəl və ya axır qaytarmalısan. Bunun əvəzi yorğunluq, yuxusuzluq, əsəbilik və depressiya ilə ödənir. Fitness sevənlər bilməlidirlər ki, kafein yaxşı sidik qovucudur. Deməli, çoxlu maye itirdiyimiz məşqlərdən sonra bu içkidən istifadə etmək olmaz. Bu içkini dozadan artıq qəbul etmək olmaz. Maksimum gündə 2 banka. Normadan artıq qəbul etmə arterial təzyiqin artmasına və qanda şəkərin yüksəlməsi ilə nəticələnir, həmçinin taxikardiya, psixomotor oyanma, əsəbilik, depressiv vəziyyət yaradır. Qeyd edək ki, normada göstərilən maksimum 2 bankanı dalbadal içmək də orqanizm üçün zərərlidir. Orqanizmin resursları artıq tükənib. Bu səbəbdən arzu olunan effekt əvəzinə yeri gəlmişkən, Hell adlı enerji içəcəyi üçün bu göstərici gündə 1 bankadır. Ancaq adının mənası cəhənnəm olan bu içəcəkdən gənclərimiz gündə bir neçə banka istifadə edirlər. Çünki heç kim istifadə etdiyi məhsulun qutusunun üstünü oxumağa vərdiş etməyib. Fransa, Danimarka və Norveçdə energetiklərin mağazalarda satışı qadağandır. Onlar dərman vasitəsi hesab olunduğu üçün ancaq apteklərdə satılır. İsveçrədə isə enerji içəcəklərindən sonra vəfat edən şəxslərin istintaqına başlayıblar.
Fakt xəbərin verdiyi məlumata görə bu içkilər ümumiyyətlə hamilələrə, uşaqlara və yeniyetmələrə, yaşlı adamlara, hipertoniklərə, ürək damar xəstəliyi olanlara, glaukomada, yuxu pozğunluğunda, əsəbilikdə və kafeinə qarşı həssaslıq zamanı istifadəsi qəti olaraq qadağandır. Görünən odur ki, Azərbaycan səhiyyəsində yaxın 5 ildə xərçəng xəstələrinin sayı bir neçə dəfə artmış olacaq. Belə ki, mütəxəssislər qeyd edirlər ki, enerji içkiləri orqanizmin müqavimət gücünü həddindən artıq xərclədiyi üçün bu cür dəhşətli xəstələrə qarşı immunitet zəif olur.